Salam sabahınız xeyirli olsun. Siz və tamaşaçılarımızı aksiyaların 12 gündür ki davam etdiyi Laçın-Xankəndi yolunun məhz Şuşadan keçən ərazisindən salamlayırıq. Elə bu dayandığımız yerdə bu səsləri eşidirsiniz ki, bu 12 gündür ki dayanılmadan 24 saat bu şüarlar səsləndirilir. Məhz ərazilərimizdə ekoloji terrorun, ekoloji cinayətin dayandırılması tələb olunur və aksiya iştirakçıları ümumiyyətlə aktiv gənclərdən, ekofəallardan, qeyri-hökumət təşkilatı könüllülərindən ibarətdir. Demək olar ki, aksiyanın miqyası getdikcə böyüyür və fasilə olmadan bu səsləri biz eşidirik. Onlar həm rus, ingilis, Azərbaycan dilində bu şüarları səsləndirirlər, həm də əllərində pankartlar saxlayıb və bu cür etiraz edirlər və bu dinc aksiyada heç bir siyasi tələbləri yoxdur burada. Bu dinc aksiyadır və ötən gündə bu yol humanitar məqsədlər üçün yenə istifadə olundu. Ərazilərimizdə müvəqqəti dayanan Rusiya sülh məramlarına aid yük avtomobilləri və minik avtomobilləri həm Laçın istiqamətinə, həm də əks istiqamətə hərəkət etdi və aksiyanın 12-ci gününə artıq gecəsi geridə qaldı. Sözün həqiqi mənasında soyuq bir gecə oldu, şaxtalı bir gecə oldu. Baxmayaraq ki, dünən hava günəşli idi və bu gün də günəşli, yəni artıq biz günü görürük, biraz hərarət var havada. Ən əsas hərarət bu gənclərdədir ki, bu soyuq, bu qarlı, şaxtalı hava onları dayandırmır və onların da bir nömrəli məqsədi, yəni özlərinin dediyi məqsədləri budur ki, biz hədəflərimizə çatana qədər burada dayanacaq və aksiyalarımızı davam etdirəcəyik. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxıram.